Şəhid ailələri və müharibə əlillərinin mənzil məişət şəraitinin yaxşılaşdırılması üçün lazımi addımlar atılır. Bu il də həmin proses davam etdiriləcək. İl ərzində 1500 şəhid ailəsi və Qarabağ müharibəsi əlinin fərdi evlər və mənzillərlə təmin olunması nəzərdə tutulub. Bu proses Zərdab rayonunda icra olunacaq. Hazırda 2 şəhid ailəsinin mənzil məişət şəraitini yaxşılaşdırmaq üçün fərdi evlər inşa edilir. Zərdab rayonunda 1-ci Qarabağ müharibəsinin şəhidləri Münasib Mürşüdoğlu Sadıqov və Nəfi Kərimoğlu Kərimovun ailə üzvləri üçün hər biri 3 otaqlı olmaqla 2 yeni fərdi yaşayış evi tikilir. Hər iki evdə son tamamlama işləri görülür və yaxın vaxtlarda onların şəhid ailələrinə təhvil verilməsi nəzərdə tutulur. Şəhid Münasib Sadıqovun ailə üzvləri üçün fərdi ev rayonun Əlibəyli kəndində inşa edilir. 3 otaqda bir qoxunadır, hamamdır. Çox minnətdaram. Nə indi ki, məni münasibi yada salıb, onu fəxr eləyir onunla. Məni yada salıb ana kimi. Prezidentimizə təşəkkür eləyirəm. Qardaşım Münasib Sadıqov 93-cü ilin yanvar ayının 12-sində Qarabağ uğrunda gedən döyüşlərə qatılmış və orada Ağdara uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. Və bugün anam müraciəti əsasında dövlətimiz 3 otaqlı mənzillə bizi təmin eləyir. Bu tikintidə tamamlama işləri gedir. Yaxın günlərdə təhvil verilməsi nəzərdə tutulmuşdur. Şəhid Nəfi Kərimovun ailə üzvləri üçün isə fərdi yaşayış evinin tikintisi Məmməd Qasımlı kəndində aparılır. Müasir standartlara cavab verən bu yeni evlərdə hər iki ailənin rahat yaşaması üçün lazımi şərait yaradılacaq. Bu tikintiyə başlandı. Mərhum atamın dövlətimizə müraciəti ilə əlaqədar ötən il may ayında tikintiyə başlanıb, artıq yekunlaşma işləri başa çatdırılmaq üzrədir. Tikinti hal-hazırda hazırdır. Bir hissəsi, təsir verin ki, son tamamlama işləri 5-10 günə hazır olmalıdır. Mən dövlət başçımıza və Mehriban xanıma təşəkkürümü bildirirəm ki, şəhid ailələri üçün, qazilər üçün, veteranlar üçün qayğılarını həmişə əsirgəməyib, əsirgəməyəcək də. Mənim Qarabağ müharibəsinin iştirakçısı olub, şəhid olub. Yəni ki, onun uşaqlıqdan üzün görməsəm də, yəni ki, necə deyim, onun haqqında eşitdiklərim yəni ki, çox olub. Mən özüm 2-ci Qarabağ müharibəsi iştirakçısı olmuşam, 5 medalımla təltif edilmişəm prezidentimiz tərəfindən. Yəni ki, onun qisasının ən azından mən də bir döyüşçü kimi almışam. Zərdab rayonunda son 1 il yarım müddət ərzində 15-i yaxın şəhid ailəsi və Qarabağ müharibəsi əlili fərdi yaşayış evi ilə təmin olunub. Ötən il isə ümumilikdə ölkə üzrə 3000 şəhid ailəsi, müharibə əlili və imtiyazlı şəxslərə mənzillər verilib. Bu iki hədəflər də artıq məlumdur. Bu iki hədəfimiz 1500 şəhid ailəsi və müharibə əlinin mənzil təminatını həyata keçirməkdir. Nəzərinizə çatdırım ki, bu 1500 fərdi evin və mənzilin 500-ü fərdi evlər olaraq regionlarda inşa ediləcəkdir. Və nəzərinizə çatdırmaq istəyirəm ki, onların da artıq inşaatının tamamlanmasının son mərhələsidir. Yəni, yaxın aylarda artıq 500 şəhid ailəsi və müharibə əlili fərdi evlərlə təmin olunacaqlar. Dövlət başçısının ötən il imzaladığı sərəncama əsasən 2021-2025-ci illər ərzində 11000 şəhid ailəsi fərdi evlər və mənzillərlə təmin olunacaq. Aqil Əsədov, Nərmin İbrahimova, Zərdab.